To be honest, I feel a little apprehensive. Rast gap kısam kömülüm bir işlan tuyu atıdı. A pre hen siv apprehensive apprehensive kömülü bir işlan tuyuş. Abbreviations on social media. ASAP or ASAP. As soon as possible. Antesuratte. TTYL. Talk to you later. Kim paralışıdı? SMH. Shake my head. Nimi deyişimde bilenmedim diye ben işbağlayılgan başçaya kaş. DM, direct message or direct message. Bivast hatizish. LOL, laugh out loud. Qaqaqlab külüp ketish. IG, Instagram. BRB, be right back. Yine qaytib kelma. LMK, let me know. Xabirni bagin. IDK, I don't know. Bilmeymen. BTW, by the way. Kusturup etsem. TBH, to be honest. Rastım ne desem. IRL, in real life. Hakiki reallıkta, real durmuşta. FYI, for your information. Sizge şunu dep koysam, sana şunu dep koysam. Assalamu alaikum dostlar, welcome back to English with Erkin. Bugünkü bu kısık videolarımızda biz İngilizli ve Uyghur tildeki okşaş boğan, men sokşaş, çiltiş, orunum okşaş boğan, men burun dep bakmağan üç xil maqal temsil, idiom ya ki hikmetlik sözlerden üç cümlü görmez. Dikkatiniz devamlıq, videolu basın. Meyli Uyghur tildi bolsun, meyli İngiliz tildi bolsun. Gap qığa vaqtınızda, meyli qaysı tildi gap qılan, gap qığa vaqtınızda tilinizda maqal temsil, hikmetlik söz, idiomlarni işləsiniz, tilinizin ifadələş gücünü aşırdı və tilinizin qayıl qılış dərəcəsini aşırdı. Əmdə İngiliz tildiki həmə maqal temsillərinin, həmə hikmetlik sözlərinin Uyghur tili bilən oxşaş buluşu, çüb getişində atayın. Çünki bu maqal temsil, hikmetlik söz, idiom deyələrinin həmisi şu bir top kişilərinin, şu adamlarının mədəniyyəti, yaşavatqan coğrafiyyəlik alaylıqı və turmuş usulü, turmuş uslu bey digərlər bilən ziş münasibətlik buldu. Uyghur tildə bəzi, yəni nurğun, op moxşaş boğan, işiltiliş orni və mənacatın op moxşaş boğan maqal temsil, hikmetlik söz, idiomlar buldu. Birincisi, don't poke the sleeping bear. Don't poke the sleeping bear. Deyinimiz, Uyghurçada biz qanaq deyimiz, cim yatqan yılanğı çəkılmağın deyimiz. Cim yatqan yılanğı çəkılmağın. Yəni, bu İngiliz dildəki cümlədə bolsa, xulavatqan iyiqqa poke qama, yəni xulavatqan iyiqqa çəkılma deyən gəb. Bunu biz Uyghur dildə cim yatqan yılanğı çəkılma deyimiz. Bəlkəm biznin mədəniyyətimizdə, məsələn, mən şəxsən hayatımda iyiq görəb baxmıqan, trik iyiq görəb baxmıqan, amma yılanı cıx görəgən. Demək, biznin şəraitimizdə, mədəniyyətimizdə yılanı cıx görüşümüz mümkün, iyiq acıca quşturmaydı. Şunun üçün biz yılan deyimiz. Nim deyən gəb deyəndə, iştirma, bir qadın çıxılma birisi gə, birisi ilə oynaşma, birisi gə bir qadın bir qağa ucum qınma, yaqımsa iştirma, üzəngi bala deyirəb alsən deyən gəb. Bu cümləni biz Uyghur tildə deyilən, yəni bir çıraylıq cümlə, yəni oynaşman ərbab bilən, ərbab salur, hərbab bilən deyən cümləqimi tədbiqləsək buldukən, müşündək əhvallarının həmisi də müşu İngiliz tildəki don't poke the sleeping bear deyən cümləni işləsiniz, nəyət yaxşı buldum. İkinci cümləmiz bolsa, step by step. Uyghur tildə deyimiz qədəm mü qədəm, həmi işini özünün yolu bilən bir qədəm, bir qədəmdən qıl deyən gəb.
Asta asta qildigan gap, az azdan qildigan gap, bu shunday ahvolasida, bu step by step degani, esingizda chiqib tutinglar, uyg'ur tili bilan opmi o'xshash, qadammi, qadam. Step by step. Okay? Number 3. No pain, no gain. Jabatatmay, halovat yo'q. Pain deganimiz og'riq, gain deganimiz erishgan bir narsa. Shundaqmi? Demak, jabo tatmay halovat yo'q. Har qanday bir ishni qilaman desangiz, ozroq badal to'lamay, qurbonlik bermay, halovatini ko'ramaysiz degan gap. Unda siz qayta bir takrorlab aytaylik. Number 1. Don't poke the sleeping bear. Jim yotgan yilonga chiqilmang. Number 2. Step by step. Qadammi qadam. Number 3. No pain, no gain. Jabo tatmay halovat yo'q. Kelaqatimni quyidiyorimiz ko'rsaylik. Xayr-xo'sh.